Əmdə mə şu yaxşı əməllərlə, yaxşı işlərlə dairəsində çünki ola nə idi, kənarı ehkəlliyini sözləb ötdüq. Bir müminin ki, hər bir qığan əməliyə Allah dərgahı da normal bir xuddu axşı məsi hiç qanda bir niyət qınmay, uxulab qısı bir uyqu oğandək, amma yaxşı niyətlən həməsini ibadətkə aylandıralıqdək. Bu şu əməllərlə həməsini məyli bir fizikçi olsun, ya ki bir dini alim olsun, normal bir ticaretçi olsun, normal bir xizmetçi olsun. Aşılanın ki bütün əməllərini İslam üçün boğan, Allah'ın dini üçün boğan yaxşıqa aylandıralışı üçün, namı əməl dəbdiri üçün, yezilişi üçün, innamal a'malu bin niyat deyən hədis ki körə, niyat qılışı kerek mi mümin? Ya ki, mən madem ki ailemle biqiş, minin mecburiyetim, mən ailemle halaldım baksam, savabıqı erişimende her günü bu niyatını kılmaya çıkıp, şu ticaretini kılıp, bir gününe içip girip, uyudun cenni bekip yürüş, yürüsümü alamdı bu əcrini, ya ki çokum aşı niyatını kılış gerek mi? Bu işinden beşi iman bağlı. İman bağımlısı bu adamın iman bağlı. Enin kendin əhlak bağımlısı əhlak var. Ticaretçi olsun mu ahlakı var, cihatçı olsun mu ahlakı var, ilmi adam olsun mu ahlakı var, normal adam olsun mu ahlakı var. İman var ve adamda ahlak var, ibadet cahit. Enin kendin özünün ve cemiyetinin ki hakkını ada kılış için. Biz özümüzden hakkını alıp cemiyetini ada kılmak Allah'tan kılıp atmış bakıyoruz. Özümüzden hakkını alıp özümünün ve aileminin kine birinci kılıp, ikinci kılıp ama cemiyetinin ki hakkı var. Anın karta, ben mesuliyetini ada kılmadım, kayıs bir saat hizmet kılay, kayıs bir saat iş kılay, halkımın payı dedi deken, Müslümanlık payı dedi deken, bu niyetin bir katımını kıysa boş kiteyi var. Her katım yanılıp kıysa, tak savap verişiyordu. Eğer her katım kılmışsa, baş niyetin bir kıyganca, ben Müslümanlığın menfaat için okup bir yaramlık alım bulup bu milletke doğru bir fikir işlep çıkardığın, millet doğru yol gösterdiğin, ya siyasi boğan olsa mı, milletin kıymet karşı boğunca doğru yolda başlayayım dediğin, bir saat okuyan bu sabah bu da var. Muhimi şeriat çekilen bir işe çetle bakalımız. Hoş. Ahırda programımızın hakikaten uzatı ve tokadılı görmelerimiz. Ahırda bir gepeden tügesek. Yaxşı hayatını dedi o kısa şekilde desek hem bu şu. Nimilerin öz şey aldı bu yaxşı hayat. Hem yaxşı hayatının beşi birincisi Allah'a ile yaxşı alak kuruş. İman bağlı. Allah'a ile alakı yaxşı olmayı durup bu adam ma dünyada olsun, ahirette olsun yaxşı hayat verişemeyin. Könül rahat yapamayın. Allah'ın razılık için iş hareket kardeş. Dünyada adimiyelik, süpütü ve izzet, hürmütü ile yaşayın. Bu mu yaxşı hareket mi? Yaxşı hareket. Dünyada hatircem yaşayın. bəxtlik oluş. Məsələn, toy kıldı, ya persent gördü, ya kaysi bir iş veren, ya turmuşu veren deyil. Sağlam buluş, rızkını halaldın tepeş, mənuvi tərəfdən bir xatircəmlik erişiş, İslam Müslümanlarının mənfəət üçün iş hərəkət qılış, fırsatı erişərək, bir insan süpətdə, Müslüman süpətdə özünün hüquqlarını toluq erişib yaşar. Bunun hamısı hayatda yaxşı hayatımız, yaxşı hayat. Bu qandaqdır, bir tərəfdən yan bir tərəfdə taşlatmaq. Turmuşumuz yaxşı ötkəmiz bu mu yaxşı hayat? Könlümüz xatircəm olsa bu mu yaxşı hayat? Güzel hayatın əsası iman və təşkillik şərkət. Cəmiyyət yaxşı hayat erişində etkən çoxum təşkilləniş lazım, birləş lazım. Ailə desək, ər ayal iş kisi birləs çüştüqdə. Əmdə ər ayal, məsələn, ailə xatircəm qılımız deyib, ər kişi bək küçəb, ayal kişi təhətürlük qıysa, ya ayal kişi küçüsa, yeri qımavaz çıxıb qalqan bolsa, ailə hayatda yib xatircəmə çəkildəm, çəkildənməd. Şunun ondək cəmiyyətdimə, ortaqlıq, birlik, həmkarlıq bolsa, bir təşkillik, şərkət, plan bilən bolsa, əmdə bu hayat çəkildən. Çünki iman etqalla və yaxşı şərkət qıyqalla, ayətinin hükümü boyunca, ғəm qayğudun qutulur. Qoqıncıdın qutulur. Bunun delili var mı? Delili var. فَمَنْ آمَنَ وَأَسْلَى فَلَا خَوْفٌ عَلَيْهِمْ وَلَا هُمْ يَحْزَنُونَ Kim iman etse, eninken əsləhe, yaxşı şirket, yaxşı şirket kıyan takdirdim, en yaxşısını kıyasın. Üzünü tüzse ve etrafı dik muhitini tüzse, ma ademler ne mi yok? Xov, korku yok. Yok. Gəm endiş yok, parakencilik yok, zulüm yok, xorluk yok, kaygurduğun iş yok. Şərt deməlisə, iman etir özünü və ətrafını tüzdədənqi yaxşı şərkət qılır. Şərt deməlisə. Bunun ilən güzəl xatircəm hayatını qol kəptəyirəm. Köftün köp rəhmət, Allah razı olsun. Nəyət yaxşı içib bəliq.